gözəl bir çaydan qəşəx bir balıq tutub buzlu muzlu bir yerə gətiririk. Atırıq balığı buzdan üst ola. Bıçağı çıxardıq, çək balığın üstünə. Paltarımızı çıxarıq, beyin çönür. Kötükdən manqalı açdıq, içinə aynı oyundan səpəliyirik. Qaşaq bir dənə közü atırıq kamera üstünə. Əti də uzaqdan atıb havaya sürtərək dadda eləyirik. Farmazonluq eləyirik ki, video daha maraqlı olsun. Fişş, və bişir. Kötük manqalımızı açırıq, bəh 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 bəh. Balığın skeleti çıxıb. Yemağımızı qaşaq bir taxtaya qoyuruq və aparıq qaşaq. Gözləydi. Gəndi təzdən balıq tafta.